şərböhtanla, mənim düşmanlarımla bir ələ oturub, siz məni tutturmaq istəyirsiniz. Mən belə başa düşürəm ki, opşi platforma çönəcək mənə qarşı. Səbəb nədir? Hamınız çəkinəsiz, qorxasız, söyülməkdən, qıraqdakı yayıncılardan əyləşsiz, mənə udar atarsınız, hə? Sən həmin qızsan ki, sənə opşi platformada ən böyük dayaq olan Almanyadakı qızın adı nədir? Arzu. Onun çörəyini tapdaladın. Gəl bizi tapdalamayasan. Sən həyatda, o kinolarda olur, həyatda sağ qalmaq üçün hamı satar. Sən bu platformada özündən başqa hamı satarsan. Nə qədər çalışsaz da, nə qədər gözdən salmaq istəsəz də, mən bir o qədər qalxacam. Sözünü deyirsən, yuxudan durmuşam, Qur'ana and olsun. İstirahət eləyirəm, səbəb də odur ki, dörtlümüz dağılıb, kimdən oynayacam? Qur'ana and olsun, yuxudan durmuşam. Sən dediğin o temalar var, ha. Dedim bir dənə çekat. Dedim kartım nədir? Dedim mən nə bilim kartım nədir? Hə, qaldı ki, bir də yes işte. Olmayacaq, amma olsa belə mənim kreslom dəyərli kresloydu. 3500 manata onu almışdım mən. Sənin elə mənə borcum var. Aparatım 1200 manat idi. Xahiş elə mənə pulumu ver də. Pulumu ver də. Xahiş elə mən. Sənin pis günündə evin tumbuçkası olmurdu. Sən necə yalanlar danışa bildin? Nə oldu, mən gözdən düşdüm? Mən elə ağzıma atmamışdım sənin çatında Sako yaza. Çünki burada izləyici var, ha. Kimin nə olduğunu bilir. Kimin nə olduğu bilir. Sən mənə halallıq versən. Sən verdiyin, çəkdiyin əziyyət olmayıb mənim üzərimdəki, sən mənə halallıq verəsən. Amma mən sənə deyirəm ki, mən sənə şəxsən halallıq vermirəm. Bax, bunu unut. Deməli, vəziyyət nətərdir? O şey, bunlar söyənlər var ki, hədə qorxu gəlirlər. Başlayırlar bir-bir, hamımız Sakodan danışın. Səbəb nədir? Biz Sakonu tutturacağıq. Yerdə siz məndələr olun, mən tək mübarizə aparacağım. Bir dənə mənim başımın üstündə Allah olsun, mən düz olun, mən bir dənə düz olun. Heç birimiz bacarmıyoruz. Çox iğrenç platformadır da. Buradan sənin üzvə gürərlər. Buradan səni istəyərəm deyərlər. Ani bir moment sənə çönərlər. Yalnız bu platformada var, ha. Və bildirmək istəyirəm ki, kiminsə yayını düşsə, neynəsə, buyursun, Sako hazırdır. Şərböhtanlarınızı, zadınızı yığılışın, danışın, yayınımız qalxır. Mən icazə verirəm. Və unutmayın ki, bir ömür boyu mənə qarşı kütlə çöndərə bilməyərsiniz. Və sizin şərböhtanlarınızla mənə heç nə olmuyor. Bunlar hamısı ağır zərbədir mənim üçün. Amma psixoloji olaraq dözürəm. Yəni bir insan təsəvvür edir ki, ən yaxın insan olur sənə, udar bu. Mən belə şeyləri
hazırlıqlıyam. Siz mənə nə qədər psixoloji təsir eləsəz də, üzərimə getsəz belə, mən ayıq-sayıq insanım. Yuxudan durmuşam. Dedi, mən məzələnəsiz, Müjgan məndən nə danışacaq? İnanmaram. Mənim ay kimsə tırqalıyım. Getdim, gördüm. Andol Allah, şok getdim. Baxıram. Obrisinə də baxıram. Bir ələ işləyirlər. Nədir, söyülməsinlər. Oradan demək istəyirəm ki, o qıraqdakı Almaniyadır. Yəni, sənin sözünlə oturub duran, elə sənin tayın. Udar vurmaq istəyirsiniz, gözdən sonra tutturmaq istədiniz, bacarmadınız. Mən sizə dedim axı, sizin sözünüzlə xaricdəki yayıncı adı alanlar, sizin sözünüzlə dövlət qəsdi qərəzli sözlərə, şikayətlərə reaksiya verməz. Mənim haçan səhvim olarsa, haçan qanun pozuntusu olarsa, bax, onda mən cəzamı alaram. Amma siz beləncə çıxıb danışmaqla, bilirəm, gördünüz, tutulmaq alınmır, başladınız ki, kütlənin önündə gözdən salarsınız. İndi hamı qıraqdan elə bilər ki, sakonu hamı yıxır, sürüyür, amma mən əksinə çox güclü olurum. Valla billah çox güclü. Səbəb bilirsiniz niyə? Çünki insan adamlar çoxdur. Haqqın tərəfdarı olan insanlar çoxdur. İstər fəhləsində, istər biznesmenində, istər haqqın tərəfdarı. Hər cür insanlar var ki, bu dünyada haqqın tərəfdarı olan insanlar çoxdur. Və heç kəs də çörəyə qulağına yemir. Kimin nə olduğunu, kimin hara qədər olduğunu çox gözəl tanıyır. Məni gözdən salmaq, mənə quyu qazmaq və məni beləncinə tutturmaq istəyirsinizsə, bir səbəb tapın, bir pozuntu tapın, sonra danışın. Ha nə qədər belə qərəzli danışacaqsınız, özünüz pis olasınız, özünüzə problem olasınız. Bəli, ola bilər. Bugünkü gündə mən tək qalmışam. Görürlər. Öz dörtlüm dağıldı, plan, peşməkan, çəkilmişəm. Andol Allah, qırağa çəkilirəm də, məndən hələ söhbət edir. Vallah billah. Çəkilirəm qırağa, yenə də danışırlar. Abala, məndən nə istəyirsin? Mən bu incə məqamlara toxunub demək istəmirəm. Yetiməm, mənim eşkim, arxa dayağım yoxdur. Mənim elə arxa dayağım Allahdır və onun düzgün bəndələridir. Siz mənə tək görməyin, ha? Mən 50 dəfə demişəm. Mən olmadığım halda belə, yenə mənim arxa dayağım, bax görürsünüz izləyicilər var. Nə oldu? Danışdın, gözdən mi düşdün? Vallahi sən gözdən düşdün. Çünki kütlə gedişatın əvvəlindən axıra qədər hər şeyi görüblər. Mən bugün platformaya gəlsəydim, bax onda sənə biraz reaksiya verərdilər. Və sənin dəfələrlə elədiyin çörək dizinin üstündə olmaqların, cəmaatın haqqını tapdalamaq bugünkü gündə səni səhv çıxartdı. Vallahi dəyərli izləyicilər, mən yaxın bildiyim mənim öz izləyicilərim, dəstəkçilərim. Çəkilirik qıraqda da PK-ya adam yoxdur, axı dörtlü yox. Otururuq da qıraqda, yuxudan durğuzurlar məni.
Ay, nə bilim. Valla sən bu gün belə danışsan, bir gün çıxıb yenə üzr istəyəsən. Amma mən səni bilirsən açan tanıdım. Mən Sutqalıqda olanda səni tanıdım. Məni sənə anam tanıtdırdı. Anam.